Göstərir Radio. Qonağım dünyanın ən nüfuzlu alimlərindən biridir. Rafiq müəllim, studiyamıza gəldiyiniz üçün sizə təşəkkür edirəm. Dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm. Sizi burada görmək çox xoşdur. Mən də sizə təşəkkür edirəm. Sizin bu Real TV-yə təşəkkür edirəm. İnanın, söz urvatdan düşən vaxtı demək çətində nə isə. Amma sizdəki bu tərəfsizlik var, ondan sonra bu hadisələrə adekvat yanaşmaq, ondan düzgün yanaşmaq var. Ona görə də mən öz adımdan da deyirəm və biraz da ictimai fikri bilən bir adam kimi deyirəm ki, sizin kanala və sizlərə hörmət sayğım böyükdür. Təşəkkür edirəm, çox sağ olun. Rafiq müəllim, qeyri-səlis məntiqə görə gözəllik anlayışını necə izah edərsiniz? Ümumiyyətlə, elmidə, ciddi elmidə və həyatda da informasiyanın iki anlayışı var. Klasik alimlər deyərdi ki, o şey ki, ölçülmür, bu informasiya deyil. Məsələn, temperaturu ölçürdülər, təzyiqi ölçürdülər, hündürlüyü ölçürdülər, fiziklər xüsusən. Deyirdilər ki, bu informasiyadır. Amma qeyri-səlis məntiq dedi ki, dünyanın çox informasiyası ölçülməyəndir. Yadımdadır, hələ mən cavan olanda, təxminən bir 30 il, 40 il bundan qabaq, alimlər çalışırdı ki, sizin suala belə cavab versin ki, insanın üzünün, bütün bədəni demirəm də, üzünün gözəlliyin 27 parametrindən ölçmək olar. Yani misal üçün, qaşla qaş arası, gözlə burun arası, gözlə boydadır, burun uzunluğu nə qədərdir, dodaqlar nə qədərdir, nə qədərdir. Bəs necə olanda mütənasiblik yaranır yəni? Necə olmalıdır? Necə olur bunu? Necə ölçürlər? Mütənasiblik, o biraz şərti anlayışdır. Mən onda bir yazı yazdım. Dedim ki, görəsən, Məcnun Leylini sevəndə o 27 parametr ölçdü sevdi. Yox. Könül sevən göyəcək olar. Tamam düz. Tamam düz. Sizin formula daha düzdür. Könül sevən. O persepsiya informasiyasıdır. Yəni gözəlliyi ancaq və ancaq kontekstdən asılı olaraq demək olar. Bir də ki, gözəllik deyəndə tək mənim anlayışımda gözəllik tək xarici gözəllik deyil ki, o sistemli gözəllik başqa. Evet, evet. Neçə parametr dediniz? 27. İndi bu 27 parametrdə uyğunsuzluq olmayanda görəsən nə olur və ya uyğun olanda nə olur? Sizin o uyğun sözünüzdə bilirsiniz, bilirsiniz. Onun özü şərtidir, nə deməkdir ki? Dala-dala gedəcəyik, dala-dala. Ya göylərə qalxacaq, ya da quyun dibinə düşəcək, ikisindən biri. Hə, o da birə şərtidir. Yəni, nətər? Biri mənə dedi ki, niyə dünyada etalon var Madonna, gözəllik? Dedim, valla hələ elmi ədəbiyyatda Madonna'nın içi barədə heç də oxumamışam. O hələ xarici gözəllik o deyil. Və onu da deyim ki, mən tələbələrə dərs deyəndə cəmi bir dərs deyirəm. O ingilis dilli dərsdir. Qərar qəbul etmə nəzəriyyəsi. Orada bir tipik məsələ var. Benchmark məsələ deyirlər. Həyat yoldaşı seçmək. Kadını seçmək. Əgər Google-də yıxsaq wife selection problem, yes. İngilis dilindədir. Wife selection problem. Orada çıxacaq ki, hansı kriterilərinin həyat yoldaşını seçmək olar. İstəyirsiniz yazın. Amma ingilis dilində çıxır. Demək, orada çox qəribədir. Çoxlu atributlar var. Siz danışın, mən bunu sonra özümü incələyəcəm. Çoxlu atributlar var. Həyat yoldaşı seçmək üçün. Mənim üçün çox təəccüblü gəldi, düzün deyim. Mən həmişə yazılarımda da yazmışam və sualları da mənə verirlər. Deyirəm ki, mənim mentalım qərb mentalıdır, amma əxlaqım şərq əxlaqıdır. Çox önəmli. Məsəl üçün, mənasız bir qısqançılıq hissi var məndə. İnsanlara yox, qadın qısqançılığı. Məsəl üçün, var? Həddən artıq, mənasız bir şey. Deyirəm də, o şərqdən gələndir, o
Otella da öyle ama oradan gelende de. Benim için Qərbə geldi ki birinci atribut özde bu meseleni Qərblər, Amerikanlar koyublar bu meseleni. Birinci yerde din, religion. Hayat yoldaşı çıkanda ona fikir verir. Mühettel kaldım ben. Sonra gelir gözellik. Sonra gelir intellekt. Rankları demirəm ha. Onları çeki verir. Her adam bir çeki verir. İntellekt. Mətbəx səriştəsi. Ondan sonra ailədə yola getmək bacarığı. Və müxtəlif kriteriler var. Və elə məsələn, alternativler çox ola bilər də, tutaq ki, deyirəm, qız ağacı, qoz ağacı deyirlər də, o qədər hə, alternativler ola bilər ki, amma eləsini seçmək lazımdır ki, bayaq bir balans sözü dediniz, simmetri olsun 27 arasında, bu meyyarlar arasında, kriterlər arasında balans ödənsin. Ola bilər çox ağıllıdır, çox bağışlayın, ola bilər çox gözəldir. Ama eması için var. Onlar yok eması ama ağıl topuğunda döyücü, bilmirəm orası. Rafiq müəllim, de özür istəyirəm, neçənci ildə evlənmişdiniz? Mən 64 əvvəlində. Ha, siz hansı kriteriyalara fikir vermişdiniz evlənəndə? İndi Google var da bu yazdıq, wife selection problem plan. Bəs 64-cü ildə? Mən birinci, o bayaq dediğim mənasız kriteriyə üstünlük verdim en çok. Qızqançılıq məsələsi. Ki tam belə nətər deyərlər də məsələn indiki modern mən onların əleyhinə deyiləm. Mən gənclərlə daha çox dostam. Nəinki onların ataları. Bir anlıq belə təsəvvür eləyin ki indi misal üçün sizin tutalım 25-30 yaşınız var. Bəli. 2021-ci ildəyik. Və sizdə təbii ki yenə də bu qızqançılıq xarakteri var. Bəli. İndi sizə çətin olardı. Çox, hə? Bir münasibət qurmaq, evlənmək. Gələk mən bütün nəslin gedib örgənəydim ondan sonra bütün harda oxuyub, necə olub, nətər olub. Siz mənə inanın. Yenə deyirəm, ola bilər ki, bu izafi bir işdir. Artıq bir işdir. Amma xarakter. Xarakter. Allah yoldaşınıza rəhmət eləsin. Allah rəhmət eləsin. Narahatçılıq keçirtmirdi sağlığında təbii ki də, yəni sizin bu qısqancılıqdan. Yoxsa artıq o örgəşmişdi və ya gördünüz ki, xoşuna gəlir. Yox, xoşu gəlmirdi, yox. Rafiq müəllim, qadın var səbəbi yaradır qısqancılıq üçün. Məsələn, qadın var ki, doğrudan da səbəb axtarır. Məsələn, yoldaşı onunla mübahisə eləməsə, o elə bilir ki, onlarda sevgi azalıb. Amma qadın da var ki, doğrudan da rahatlığı sevir. Yəni, qısqanclıqdan, söz-söhbətdən, hansısa bir konfliktdan narahat olur. Sizin yoldaşınızda necə idi bu? Mən bilən su axar çuxurun tapar deyirlər. O məndən çox qısqancı idi. Ona görə də alınırdı, görünür. Amma ki, yenə deyirəm. Niyə qısqanırdınız bir-biriniz? İnanız ki, səbəb yox. İnanız mən sizə deyim. Televizorda bir kino, misal üçün futbola baxdım. Mən deyirəm ki, Joachim Löw, elə xoşlayıram ki, bu kişini ay Allah bir qusma. Yox, o mənə çox pis təsir eləyər. İnanız, Nara xanım, çox belə son dərəcə belə bütün ovqatımı görürlər. Heç özümə gələ bilmərəm. Səmimi insansız amma. Bunları danışdığınız üçün səmimisiz. Bəs səmimi olanda o səmimiyyəti də yaratmaq lazımdır. Misal üçün, mən baxıram, hansısa aktyor xoşuma gəlir, amma bunu deyə bilmirəm həyat yoldaşıma. Gedib hamamda çimə-çimə deyirəm, nə bilim, kuxnada qabiyyə deyirəm. Yox, orada da deməyin sən Allah. Orada da qısqanırsın. O kişi, sənə bu lazımdır, sənə ki demirəm. Biz axı səmimi söhbət apardıq də. Rəfiq müəllim. Mən bilirəm ki, bu, mən özüm dedim. Nə yaxşı, yürəyiniz partlamayıb indiyə qədər, yəni maşallah sağ salamansınız. Yox, elə məsəl üçün, qızıma da, gəlinimə də, bir dəfə özür istəyəm, hatta sizə də belə ola bilər. Məni kimi qısqandınız? Məsəl deyirəm, bir qızım kimi sizi çox bildim, istəyirəm. Bildim, təbii ki. Elə övladlara gəlmək mən istəyirəm. Mən istədiyim niyə belə, bax niyə bu sözü dedi axı. İnciyənsiz? Çox. Mənim silahım bir dənə inciməkdir. Mən həyatımda səsimi qaldırmamışam. Həyatım boyu. Heç kimə. Bəs incimək uzun keçir, yoxsa qəlbinizi tez uğrama olur? Belə də kin bildim, saxlayan, unutmayan. Hə, bir az hə. Həyatda ən yaxın adamım. Mənə çox xahiş elədi ki, filan kəsi bağışlayın, dedim, yox. Bağışlamadınız. Xeyr. Nə üzün billah, Allahın ismarıcı olsa yenə bağışlamazdı. Hətta?
o var. Ama ki xəyanəti, xəyanətdən də o məişət xəyanəti demirəm. Yox, təbii ki, qadının kişi söhbətindən getmir, ümumiyyətlə xəyanət. Hə, ümumi xəyanəti. Onu bağışlamaq olmaz. Çünki bir satan bir də satacaq. Əlbəttə. Hər birimiz bilirik ki, oxumaq lazımdır da, yəni doğrudan da çox oxumaq lazımdır. Savad bilik qarşısında dünya maraqlı və eyni zamanda acizdir. Yəni, insan savadlı olduqda dünya gəlib onun ovcunun içinə girəcək. Dünyanın dilini başa düşəcək. Amma eyni zamanda da dünya da onun qarşısında aciz olacaq. Yəni, savadın biliyin qarşısında. Bunu mən həmişə deyirəm. Savad çox önəmlidir. Amma həmişə danışanda belə, təbii ki, hər bir ata-ana istəyir övladı savadlı olsun. Amma baxırsan ki, yox, haradasa bir yer nə ilə bağlıdır? Bax, o anlayırlar, kitab da alırlar övladlarına, başlarının üstünə də dururlar, müəllim də tuturlar, o bu. Amma ki, alim yetişmir də, doğulur yəqin ki. Bilirsiniz, burada iki faktor var, vacib faktor. Ən birinci, yenə də Allah Tanrıya qaydıram. Məsələn, görürsünüz, bir ailədə 3 uşaq olur, 6 uşaq olur. Məsələn, biz 6 nəfər olmuşuq ailədə. Allah hamıya istedad vermir. İnternetdə boş vaxtınız olsa, həm Azərbaycan, həm İngilis dilində var, özdə rəhmətli zadə qoyub da onları. Mənim bir deyimim var. Allah insanı balansda yaradar iki nöqtə. Kimə, nəyi, nə qədər. Allah birini verəndə o birisini verməz. Məsələn, çox populyar bir sual var da, çox hamının verdiyi xoşbəxtlik nədir? Xoşbəxtsizmi? Mən həyatda xoşbəxt insan tanımıram və qəbul eləmirəm. Özünüz də xoşbəxt deyilsiniz? Yox, əlbəttə ki, yox. Niyə nə çatmır ki, xoşbəxt olmaq üçün? Mən 30 ildir atamın, anamın qəbrinin üstə gedə bilmirəm. Nəyimi xoşbəxt sayım mən? Mən müdafiə eləyən günü, disertasiya müdafiə eləyən günü, dünyada ən ağır itkin baş verir, həmin gün. Yaxşı indi. Bu həyat balansdadır, bilirsiniz. Birim verəndə Allah birim verməz. Bu ki, pul yığanlar var, bu qədər. Mal dövlət yığanlar var. Hə, çox qəribə. Siz mənə inanın, onlar anlamır ki, onun hər kiloqramı, kiloqram məsələn tutaq ki, o qutudakı dolların da kiloqramın deyirəm və yaxud da ki, mən nə bilim, başqa vahidlərlə ölçsək, milyardlarla nə ilə ölçsək. Onlar anlamırlar ki, onun qədimi, hər qramı qədər də o bəla gətirir. Alimlər varlı olur? Qətiyyən. Mən varlı alim tanımıram. İnanız. İnanız, bunu yüzdən yüz deyirəm. Mən həmişə deyirəm, yüzdən yüz tanrıdır. Zadənin evi orta statistik Azərbaycanlının lapo rayonlarda, region, onun evindən daha zəifdir. Yəni, onun pulda vardı, amma ney nədir? Berkeley Universiteti böyük bir universitetdir. İçəri girəndə yazılıb. Kim maliyyələşdirdi? Birinci Lütfizadə, İkinci Feyzadə, sonra o biri alimlər, o biri iş adamları. O dünyasını dəyişəndən bir həftə qabaq biz danışırdıq da. Oğlu mənə zəng vurdu, ismarış göndərdi, mesaj göndərdi ki, atam sizə bu qədər pul vəsiyyət eləyibdi. Oxumadınız mətbuat? Yox, onu oxumadım, amma mən bilirdim ki, yəni maddiyyatla deyil də, sırf alimliklə bağlı, bilirəm ki, Mirşahin kitablar, Ağayev onunla müsahibə edəndə, o sizi öz varisi adlandırmışdı. O demişdi ki, Mirşahin müəllim də həmiş olduğu kimi orada bir ifadə işlətdi, tarixi ifadə. Dedi, ölməzlər də vəsiyyət edərmiş. Bundan bəli. Qutarır o film. Bəli, bəli. Çox gözəl bir. Bəli. Mən bank hesabımı göndərdim. O pul daxil oldu. Cəmi 5 dəqiqədən sonra mən mətbuat biraz açığam, bir də dostlarım çoxdur həddən artıq. Bizim kanallarda, aha, mətbuatda. Cəmi 5 dəqiqədən sonra buranın mətbuatı da, dünyanın mətbuatı da verdi ki, bir dənə cümlə. Lütfi Zadənin Rafiq Əliyev etdiyi bu vəsiyyətin 1 dolları onun özəl məqsədlərinə sərf olunmayacaq. Nöqtə. Ancaq Lütfi Zadənin
irsini davam elətdirən, xaricdə oxuyan tələbələr, burada əziyyət çəkən tələbələr, evkirasından, təhsildən. Ancaq onlara. Nəyə xoşlayırsınız? Nəylə istirahat edirsiniz? Valla bilirəm ki, rayona getməyə xoşlayırsınız, maşını sürməyə xoşlayırsınız. Yox, maşında sürücü sürür, mən sürmürəm maşını. Məsələn, nə futbola baxmaram, nə o biri idman oyunlarını sevmərəm. Elə ona görə deyirəm ki, nəylə dincəlirsiniz? Relax time. Ancaq və ancaq iki şeylə. Bədii ədəbiyyat. İstəmirəm ki, məsələn, qərbədir. Uşaq vaxtı doxumuşuq, sonra biraz o vaxt hər şeyi qəbulləyə bilmirdik. Ahıl vaxtı doxumuşuq. Qız nəvəniz var, qız nəvələr var. Rəqməm, onların, misal üçün, təbii ki, təhsil seçimi filan hamısı artıq ailədə də bayaq dediniz, mühit məsələsi çox önəmlidir. Amma şəxsi həyat seçimlərində filan, yəni necədir, sərbəst olacaqlar, yoxsa mütləq sizin məsləhətiniz, tövsiyəniz? Çünki siz dediniz, axı, mən belə araşdıraram kimlərdəndirlər, nədirlər. Axı, deyirlər, nəvə övladdan da şirindir də. Baba üçün, axı, biraz nəvənin ailə qurması filan, necədir sizdə o həssaslıq? Deyirsiniz ki, özümə aiddir, onlara qarışmaram. Mən çox səmimi deyəcəm sizə. Mən nəvələrlə daha çox dostam, nəinki onların valideynləri. Və onları daha yaxşı başa düşürəm. Anlayırsınız. Hə, yaxşı başa düşürəm. Seçim məsələsində belə deyil ki, amma bircə dənə eşitdirə bilərəm. Bir dənə də deyim, sizin üçün o xarakter barədə mən qəti xarş eləməyi sevmirəm. Heç eləmirəm də. Amma söz eşitdirə bilərəm. Mənə belə gəlir ki, söz eşitdirəm, o xarş eşitdirəm. Artıq onu götürən götürəcək. Bəli, bəli, bəli. Anlayana. Məsələn, mən heç kimə deyirəm, xarş eləyirəm, onu belə eləyirəm. Siz sadə olaraq fikir bildirirsiniz və artıq orada... Amma fikir biraz ismarışdı da. Hər kəs siz demişkən götürür ki, bu məsələni həll eləmək lazımdır bunu. Mən də bunlara ismarış deyirəm. Oradakı bu dəfələrlə bunu demişəm, birinci kriteri, hətta Amerikanlar din məsələsini qoyurlar. Bunu niyə deyirəm, eşitsinlər. Və biraz da əlavə eləyirəm ki, demirəm, gedin belə eləyin. Əlavə eləyirəm ki, bu yaşıma qədər başqa millətinə evlərinin xoşbəxt olduğunu görmədim. Aydındır. Və belə misallar çəkirəm ki, Bildiyiniz bir şeylər var ki, demək ona görə. Görmüşəm hamısını. Rəqməm, çox böyük adamsınız. Maşrabınız genişdir. Mən təəssüf edirəm ki, əslində cəmiyyətimizdə lazımı qədər, yəni sizin haqqınızda filmlərmi deyim, məlumatlarmı. Təbii ki, indi Google var, maraqlanan, bilən oradan maraqlanır. Amma düşünürəm ki, inşallah bir gün belə geniş filmlər yayılacaq sizin haqqınızda filan. Və düşünürəm ki, mən də belə fəxirlə artıq bugün deyə bilərəm ki, Rafiq müəllim bizim şəkilimiz olacaq. Bu fikrimi qızım kimi qəbul edin. Bəli, bəli, buyurun, əlbəttə. O 27 yox, 27 min ölçü olsaydı, sizin o təbəssümü yaza bilməzdi. Bax, o gülüşü yazdı. Gülüş deməyin. Təşəkkür edirəm, Rafiq müəllim. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Biz dünya elminə Rafiq Əliyevə hədiyyə etmişik. Bundan gözəl nə ola bilər ki, bir Azərbaycanlı üçün. Çox sağ olun ki, gəldiniz. Təşəkkür edirəm. Allah sizə can sağlığı versin, uzun ömür və inşallah nəvələrin toyunda. Təşəkkür edirəm. Arzuladığınız kimi, istədiyiniz kimi. İnanın ki, pandemiya qutarsın, toy olsa mən sizdən rica edəcəm, o toyda iştirak edəcəsiniz. Mütləq, böyük məmniyyətlə və fəxirlə deyə bilərəm ki, bugün artıq mənim də Rafiq Əliyevlə bir müsahibəm oldu. Təşəkkür edirəm, göstərirdi radio.